Son dəqiqə. Fevralın birindən bu şəxslər ən azı 2 doza peyvənd olmalıdır. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Gələn il fevralın birindən etibarən dövlət orqanlarının bütün əməkdaşları ən azı 2 doza peyvənd olmalıdır. Axaraz xəbər verir ki, bu Başnazir Əli Əsədovun imzaladığı qərarda əksini tapıb. Belə ki, 2022-ci il fevralın 1-dən etibarən dövlət orqanlarının bütün əməkdaşlarının mülkiyyət formasından asılı olmayaraq bütün tibb əczaçılıq, elm və təhsil müəssisələrinin, habelə xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2021-ci il 26 may tarixli 151 nömrəli qərarının əlavəsində nəzərdə tutulmuşdur və xidmət sahələrinin bütün işçilərinin COVID-19-a qarşı ən azı 2 doza peyvənd olmaları və ya COVID-19-dan sağalaraq immunitetə malik olmaları barədə təsdiq edici sənədi, yaxud COVID-19-a qarşı peyvəndə əks göstərişi müəyyən edən əks göstəriş sertifikatının olması tələb olunur, deyə Axarazdan bildirilib. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.